Azərbaycan ərazisinin başqa ölkələrdən keçə biləcək yoluxucu heyvan xəstəliklərindən qorunması məqsədi ilə İran İslam Respublikasının bir neçə əyaləti və Şotlandiyanın Fife inzibati ərazi vahidindən bütün növ diri quş və quşçuluq məhsullarının idxalına müvəqqəti məhdudiyyət tətbiq olunub. Bu barədə Azərbaycan Respublikasının Qida Təhlükəsizliyi Agentliyi tərəfindən məlumat verilib. Nəzarət tədbirlərinin gücləndirilməsi məqsədi ilə İran və Şotlandiyadan gələn yaxud transitlə keçən nəqliyyat vasitələri ilə bağlı müvafiq tədbirlərin görülməsi üçün Azərbaycan Respublikasının Dövlət Gömrük Komitəsinə müraciət olunub. Bu il iyulun 1-də Azərbaycanda qadınların pensiya yaş həddi yenidən artırılacaq. Bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Pensiya Siyasəti və Fərdi Uçota Nəzarət Şöbəsinin müdiri Elnur Abbasov deyib. Onun sözlərinə görə, qadınların pensiya yaşı 62 yaşdır və o hər il 6 ay artırılır. Bu proses də 65 yaşa çatdıqda tamamlanacaq. Bu ilin iyun ayında qadınlar üçün pensiya yaşı yenidən 6 ay artırılacaq. Azərbaycan Respublikasında COVID-19 xəstəliyi əleyhinə 2021-2022-ci illər üçün vaksinasiya strategiyasına uyğun olaraq ölkə üzrə peymətlənmə prosesi mərhələli şəkildə davam edir. Səhiyyə Nazirliyindən verilən məlumata görə, strategiyaya əsasən hazırda 50 yaş və daha yuxarı şəxslərin vaksinasiyası həyata keçirilir. Fevralın 23-ünə olan məlumata görə 200 mindən artıq vətəndaş COVID-19 xəstəliyinə qarşı vaksinasiya edilib. Bugün Bakının Səba rayonunda yerləşən fərdi yaşayış evlərindən birində 5 nəfərin meyidi tapılıb. Onlar 16, 17, 21, 24 və 46 yaşlı şəxslərdir. Ölümün nə vaxt baş verdiyi və səbəbləri məlum deyil.